COP29-un Azərbaycanda keçirilməsi, yəni ölkə iqtisadiyyatına bir çox istiqamətlər üzrə öz müsbət tövbəsini verdi. Paytaxtda bir neçə istiqamət üzrə apardığımız sorğu belə deməyə əsas verir ki, COP29 ərəfəsində turizm sektorunda xüsusi canlanma müşahidə olundu. Qlobal və regional miqyasda əhəmiyyəti ilə seçilən COP29-un Bakıda keçirilməsi ölkəmiz üçün yalnız ekoloji, siyasi və sosial əhəmiyyəti ilə yox, həm də iqtisadiyyatımıza, xüsusilə də turizm sektoruna müsbət qatqıları ilə yadda qaldı. Ölkəyə gəlmiş 72 min turistin xərclədiyi vəsaitlər birbaşa, kiçik və orta sahibkarlığa, eləcə də mikro sahibkarlığa öz müsbət təsirini göstərdi. Elə COP29 ərəfəsində restoranlarda da kifayət qədər xarici turistlərə rast gəlmək mümkün idi. Digər aylara baxanda turist sayı çoxdur. Bu da bizim restorana yaxşı təsir göstərir. Tək bizim restoran yox, bütün Bakıda olan bütün restoranlara təsir göstərir. 20-25% artım var. Əvvəl 5-6 gündəlik turist gəlirdisə, artıq 20-25-ə qalxıb sayları. Əvvəl baxanda zalın yarısı bütün yarım masalara doğrudursa, artıq demək olar ki, gözləyən müştərilər olur hətta. Bütün maslarımız da olur. Əvvəl məsələn 10% idisə, indi 20-25% artım var idi xaricilərin gəlişində COP29-da. Demək olar ki, hələ axşam saatdan, səhər az olurdu, axşam saatdan da daha çox müşahidə olunur turistlərin gəlişində. Əsasən səhərlərdə xarici qonaqlarımız daha çox olurdu. Bir də axşam ərəfəsində 7-8-dən sonra daha çox xaricilər gəlirdi. Yerli cəmaat təbii ki, belə olurdu. Xarici deyə bilərdim ki, olmurdu əsasən. Amma COP-dan bu yana əsasən xarici müştərilər daha çox olur. Taksi sürücüləri də bu ərəfədə yaxşı gəlir əldə etdiklərini deyirlər. Gün ərzində əvvəl işləyirdim, məsələn, 3-4 dənə klient. Amma elə bu COP-da olurdu, məsəl üçün, 10 dənə, 15 dənə. Yəni, müştəri cəhətdən yaxşı idi. Nisbətdə elə bir ki, bir gün 10 manat qazanırdı, son dəlil oldu. Belə götürəkdi, 5 dəfə də belə də biraz artıq oldu. Əvvəlkinə baxanda müştəri oldu. Gəlir baxımdan oldu, normal oldu. Elə belə vaxtı 50% aparırdım, məsəl üçün. Bu vaxt 90% apardım. İqtisadçı ekspert Eldəniz Əmirov deyir ki, 2019-cu ildə ölkəyə gəlmiş turistlərin sayı tarixi rekord olaraq 3,2 milyon nəfərə çatıb və bu il turist sayının statistik olaraq artması rekordu yeniləyə bilər. COP29 çərçivəsində ölkəmizə gələn turistlərin birbaşa direkt olaraq qazandırdığı fayda xidmət sektoruna, ələxsus da turizm sahələrinə, ictimai əyaşə müəssisələrinə, ölkə otelçiliyinə və digər xidmət sektorlarına birbaşa müsbət qatqısı oldu. Və fürsətdən istifadə edib qeyd etmək istəyirəm ki, bu gələn turistlərin ən azı 10%-i yenidən ölkəyə digər kontekstdə turist olaraq gəlmək istəsə, bu artıq 7-8 min arasında bir turist deməkdir ki, bunun da növbəti illərdə də turizm sektoruna, xidmət sektoruna öz müsbət tövbəsi olacaqdır. İqtisadçı əlavə etdi ki, COP29-un ölkəmizə qazandırdığı iqtisadi gəlirlər 2024-cü ilin yekunlarına dair statistik məlumatlar zamanı öz təsdiqini tapacaq və 2024-cü ilin noyabr ayı rekord göstəricilərlə tarixə düşəcək. Sənan Bəhrəmli, Əkbər Əlizadə, Səbuhi Kərimli, Samir Qaragözov, ATV Xəbər.